23 fevral 2023-cü il tarixində Göygöl rayon Köşkü kənd tam orta məktəbində Leyla Rızaevanın rəhbərliyi ilə Dünya Görüşü adlı coğrafiya dərnəyində fərqli metodda dərs təşkil olundu. Dərsin əsas məqsədi monotonluqdan çıxaraq fərqli formada oyun tipli dərs təşkil etmək və şagirdlərin dərsə qarşı marağını artırmaqdan ibarətdir. Üçüncü dərnək mövzumuzda göstərilən kağızları cəhəlləşdirib seçirsiniz və hər kağızın arxasında bir sual var. Ürəyiniz istəyən kağızı rəqəm seçirsiniz, arxasındakı sualı açırsınız, cavablandırırsınız.